Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il yanvarın 1-dən 30-a dək müddətli həqiqi hərbi xidmətə çağırılması haqqında sərəncam imzalayıb. APA TV xəbər verir ki, sərəncama əsasən 2003-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş, habelə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ə dək olan. Azərbaycan Respublikasının Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan mühlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il yanvarın 1-dən 30-a müddətli həqiqi hərbi xidmətə çağırılırlar. Azərbaycan Respublikasının Nazirlər Kabinetinə sərəncamın icrası üçün qanunvericilikdə nəzərdə tutulmuş tədbirləri görmək tapşırılıb. Vətən müharibəsində iştirak etmiş və hazırda xidmətini davam etdirən bəzi hərbiçilərə aylıq 360 manat veriləcək. Söhbət sentyabrın 27-sindən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən hərbi xidmətə çağırılmış və könüllü cəbhəyə getmiş şəxslərdən gedir. Oxu24.com xəbər verir ki, bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Fəzail Ağamalı deyib. Xəzər TV-nin birinci studiya verilişinin qonağı olan Fəzail Ağamalı söyləyib ki, sözü gedən hərbiçilərə hər ay üçün 360 manat ödəniləcək. Yəni, hər bir hərbiçi 3 ay üçün 1080 manat alacaq. Millət vəkili deyib ki, Prezident İlham Əliyevin xüsusi tapşırığı ilə Maliyyə Nazirliyi tərəfindən bu məqsədlə 50 milyon manat ayrılıb. Onun sözlərinə görə, dekabrdan sonra da hərbi xidmətini davam etdirən hərbiçilərə hər ay üçün 360 manatın ödənilməsi davam etdiriləcək. Sərt karantin müddətində Sədərək Ticarət Mərkəzi fəaliyyət göstərmədiyi üçün sahibkarlardan yer pulu alınmayacaq. Bunu redaktor Azad açıqlamasında Sədərək Ticarət Mərkəzinin mətbuat katibi Kəmaləddin Qədim deyib. O, karantin müddətində sahibkarlardan yer pulunun alınması məsələsinə aydınlıq gətirib. Bundan əvvəlki karantin rejimində olduğu kimi Sədərəkdə fəaliyyət göstərən mağazalar karantin müddətində fəaliyyət göstərmədiyi üçün onlardan yer pulu alınmayacaq. Qeyd edək ki, koronavirusun yayılmasının qarşısının alınması məqsədi ilə 2020-ci il 14 dekabr saat 00-dan 2021-ci il 18 yanvar saat 00-a dək bütün ölkə üzrə sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq edilib. Azərbaycana gətiriləcək yeni növ koronavirus infeksiyasına qarşı vaksindən imtina edəcək şəxslərə yoluxduruculuq ehtimalının qalmasına inandıracağı. Oxu24.com xəbər verir ki, bunu Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı Real TV müsahibəsində deyib. Təbib sədri qeyd edib ki, ölkədə bugünə qədər aparılan vaksinasiya könüllü şəkildə olub. Çalışacağıq ki, bu vaksinasiyada çoxlu sayda insana əhatə etsin. Bunun üçün də ən şəffaf məlumatları ictimaiyyətlə paylaşmaqla onları inandıracağıq. Onların ailə üzvlərinin sağlamlığının keşiyində durmalarının ən etibarlı yolunun məhz vaksinasiya edilməsindən keçdiyinə inandıracaq. Azərbaycanda koronavirus vaksini vurulacaq şəxslərlə bağlı elektron sistem mövcud olacaq. Mütəxəssislər bu proqram üzərində çalışır. Report xəbər verir ki, bunu Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı Real TV müsahibəsində deyib. Təbib sədri qeyd edib ki, insanlara vaksinin hər iki dozası vurulacaq. Birinci vurduran insanlara ikinci dozanı vurdurmaları üçün xəbərdarlıq ediləcək. Elektron sistemi təbib proqramı üzərində olacaq. Sistem demək olar ki, tam hazırdır. Bundan başqa bizim tərəfimizdən barkodlu və hər şəxsə məxsus COVID-19 pasportu da hazırlanıb. Ehtiyac yarandığı təqdirdə peyvənd etdirəcək şəxslərə bu pasport veriləcək. Əgər hər hansı xarici ölkə koronavirusla əlaqəli nəsə sənəd tələbi irəli sürsə, həmin pasport təqdim ediləcək. Cənab Ərdoğanın təşəbbüsü ilə yaradılmış altılıq platformasının reallaşması üçün danışıqlar davam etdirilir. Tərəflər təşəbbüsə müsbət yanaşır. Platformanın gerçəkləşməsi üçün heç bir problem görmürük. Yeni Sabah az xəbər verir ki, bu sözləri AKP-dən olan millət vəkili Ömər Çelik bildirib. Onun sözlərinə görə, Rusiya, İran, Türkiyə, Azərbaycan, Gürcüstan və Ermənistanın iştirakı nəzərdə tutulan platformaya bütün tərəflər müsbət yanaşır. Hətta Gürcüstanla münasibətləri gərgin olan Rusiyanın lideri təşəbbüsə dəstək verdi.
Qoşularsa Ermənistan üçün bu platforma bir fürsət olacaq. Fransanın bölgədəki proseslərə kobud müdaxiləsinə toxunan deputat qeyd edib ki, hazırda Ermənistanın düşdüyü acınacaqlı durumda Parisin də günahı var. Ölkənin baş nazirini kilsədən qovdular. Bu, erməni diasporunun və Fransanın fəaliyyətləri nəticəsində Ermənistanın düşdüyü acınacaqlı durumdur. Qeyd edək ki, altılı platforma hamı üçün win-win imkanı təmin edəcək təşəbbüsdür. Bildirilir ki, Ermənistan da bu prosesi qatılarsa, Türkiyə-Ermənistan münasibətlərində yeni bir səhifə açıla bilər. Görəsən, Azərbaycan tərəfi 10 noyabr razılaşmasına əsasən Qarabağa daxil olacaq Rusiya sülh məramları qarşısında öncədən ölkənin milli maraqları, suverenliyi və ərazi bütövlüyü ilə bağlı konkret şərtlər qoya bilməzdimi? Məsələn, Azərbaycan dövlətinin tanımadığı, üstəlik barələrində cinayət işi qaldıraraq Interpola verdiyi separatçı rəhbərlərlə problemləri müzakirəsi üçün tərəf kimi görüşmək olmaz tərtib olunan xəritələrdə Azərbaycan ərazilərindəki toponimlər ermənilərin adlandırdığı kimi yox, Respublikamızın rəsmi dövlət xəritələrində olduğu kimi adlandırılmalıdır və s. Demokrat Az xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən Cümşüd Nuriyev bunları bildirib. Təəssüf ki, öncədən belə şərtləri qoymaq mümkün deyildi. Ona görə ki, 10 noyabr razılaşması bəyanatdır. Hüquqi yox, siyasi sənəddir. Bu cür şərtlər qoyulması üçün iki tərəfli hüquqi siyasi saziş də imzalanmalıydı. Belə bir saziş olmadığı üçün deyilən şərtləri qoya bilmərik. Amma başqa məsələləri qoya bilərik. Beynəlxalq hüquqda sülh məramlıların haraya yerləşdirilməsindən asılı olmayaraq səlahiyyət və vəzifələri var. Rusiya sülh məramlıları Azərbaycan ərazisində həm səlahiyyətlərini aşdılar, həm də öz vəzifələrini icra etmədilər. Bunların əsas vəzifəsi 5 kilometrlik Laçın dəhlizində ermənilərin sərbəst gediş-gəlişini və Azərbaycan ordusunun nəzarətində olmayan ərazilərdəki sakinlərin təhlükəsizliyini təmin etməkdir. Ancaq rus hərbiçilər Hadrutun 2 kəndi ilə bağlı səhv iş gördülər, aləmi qatdılar. Və bu, Rusiyaya başucalığı gətirmədi və o səhvini düzəltməyə məcbur oldu. Burada Azərbaycan dövlətinin iradəsi də özünü göstərdi. Bundan əlavə Ağdamın Papravənd kəndində post qurublar. Və orada nəinki Ermənistan bayrağı, üstəlik heç həmin işğalçı ölkənin də tanımadığı separatçı rejimin əski parçası da asılıb. Bu, yol verilməzdi, deyə politoloq vurğulayıb. Rusiya sülh məramlıları itkin düşmüş hesab edilən iki nəfər Ermənistan vətəndaşını tapıb. Oxu24 komutası istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin sözcüsü İqor Konashenkov məlumat verib. O, dekabrın 21-də Hadrut yaxınlığında tapılan iki nəfər Ermənistan vətəndaşını axtarış tədbirlərində iştirak edən Azərbaycan tərəfi ilə razılaşdırmaqla Ermənistana təhvil verildiyini bildirib. Rusiya rəsmisi indiyədək itkin düşmüş şəxslərlə bağlı yaradılmış qaynar xəttə 528 müraciətin daxil olduğunu da açıqlayıb. Rusiya və Fransa prezidentləri Vladimir Putin və Emmanuel Macron arasında telefon danışığı olub. Bakıvs APA-ya istinadən xəbər verir ki, telefon danışığı zamanı prezidentlər Dağlıq Qarabağ ətrafındakı vəziyyəti ətraflı nəzərdən keçiriblər. Rusiya prezidenti regionda vəziyyətin sabitləşdiyini, Qarabağla bağlı üç tərəfli bəyanatın ardıcıl ümumilikdə icra olunduğunu qeyd edib. Rus sülh məramlılarının Bakı və İrəvanın istəyi ilə atəşkəsin və mülki əhalinin təhlükəsizliyinin təmin olunduğu uğurlu iş vurğulanıb. Prezidentlər Dağlıq Qarabağ nizamlanmasının müxtəlif aspektləri, xüsusən də ATƏT-in Minsk qrupu çərçivəsində koordinasiyanı davam etdirməyə qarşılıqlı hazır olduqlarını təsdiqləyiblər. Putin və Macron bundan başqa Ukrayna münaqişəsini, Suriya və Liviya böhranını da müzakirə ediblər. Zəngəzur istiqamətində dövlət sərhədinin yenidən çəkilməsi nəticəsində Qubadlının Şahverdilər kəndinin bir hissəsi Azərbaycan ərazisinə düşüb. Oxu24.com publikə Aza istinadla xəbər verir ki, Azərbaycan hərbiçiləri hazırda bölgədə sərhədin müəyyənləşdirilməsi işini həyata keçirirlər. News.am saytı yazır ki, sərhədin müəyyənləşdirilməsi zamanı ermənilərdən birinin evi də Azərbaycan ərazisinə düşüb. Varotan qəsəbəsinin icma rəhbəri Surik Ohancanyan Azərbaycan hərbiçilərinin evi boşaltmaq haqqında xəbərdarlıq etdiyini deyir. Azərbaycanlılar kisilə sərhədləri müəyyənləşdirməyə davam edir. Evlərdən biri Azərbaycan ərazisinə düşüb. Dedilər ki, bu bizim ərazimizdir, biz razılaşmadıq. Hazırda Rusiya Sərhəd Xidmətinin rəisi məsələsi yuxarılarla müzakirə edir, yalnız bundan sonra bəlli olacaq, Ohancanyan deyib. Qeyd edək ki, Bərgüşad çayı üzərində yerləşən Şahverdilər kəndi 1954-cü ildə SSR dövründə Ermənistana verilib.